Gece səhərə qədər biz ərazidə idik, ayrı bir müddət komandası olaraq gecə boyu da tamaşaçılarımızı buradakı baş verən proseslərlə bağlı ən son məlumatları çatdırırdıq. Həqiqətən də çox soyuq idi, şaxtalı hava idi və burada insanların bu soyuqdan qorunması üçün xüsusi ərazilərdə, belə deyək, yerlərdə tonqallar yandırılmışdı. Ümumiyyətlə, ərzaq təminatı ilə bağlı heç bir problem yox idi. Vaxt aşırı ehtiyac yarandıqca əraziyə ərzaq gətirilirdi və elə bugün səhər saat da, yəni səhərin erkən saatlarında da çay, kofe, ümumiyyətlə isti qidalar, ərzaq və bir çox məhsullar bura gətirildi. Yəni bununla bağlı hər hansı bir sıxıntı yoxdur. Ümumiyyətlə fəalların bu ərazidə ümumiyyətlə gecələnməsi ilə də bağlı bir problem yoxdur. Xüsusi çadırlar qurulub, yəni insanlar buradan heç yerə getmir və biz gecə səhərə qədər yatmadan onlarla birlikdə burada olduq və baş verən prosesləri yaxından izləyib niyə getmirdik? Çünki hər an hər hansı bir məlumat ola bilər və bu məlumatı vaxtında tamaşaçılarımıza çatdırmaq üçün təbii ki, amma çox təəssüf ki, səhərə qədər və məhz indiyə qədər ümumiyyətlə Rusiya sülh məramları tərəfindən hər hansı bir məlumat, hər hansı bir yenilik biz görmədik. Yəni yeni bir məlumatın biz şahidi olmadıq. Yəni söhbət burada təbii ki, Rusiya sülh məramlı kontingentinin komandanı general-mayor Andrey Volkovun əraziyə gəlib və buradakı aksiya iştirakçılarının suallarının cavablandırılmasına gedir söhbət təbii ki, amma burada ümumiyyətlə Andrey Volkov artıq 2 və 3-cü günə keçirik ki, ortalıqda yoxdur və qeyd olunan suallarla bağlı ümumiyyətlə Rusiya sülh məramları tərəfindən hər hansı bir cavab verilmir. Yəni sülh məramların ümumiyyətlə heyəti tez-tez dəyişir. Onların heyətində artımlar olur. Məsələn, səhərə doğru biz müşahidə edirik ki, bir qədər azdılar və təqribən 15 nəfərə yaxın biz burada əskərlərini görürük, amma vaxt aşırı bunların sayı artır və təbii ki, əllərində silahları, döyüşə hazır vəziyyətdə silahları və proses məhz bu formadadır. İndi ümumilikdə gecə boyu və bu saatlarda baş verən yeniliklərlə bağlı səhv eləmirəmsə yeni bir məlumat var indi bu dəqiqə, amma bu təbii ki, Rusiya sülh məramları tərəfindən deyil, ümumiyyətlə aksiya iştirakçılarının belə deyək də, bura gələn təşkilatların başqa bir təşkilatların da cəlb olunmasından gedir. Bizə bununla bağlı daha ətraflı məlumat verəcək Samir Adıgözəl, İctimai Siyasi Proseslər Beynəlxalq Araşdırmalar Mərkəzinin sədri. Samir Hanım, xoş gördük sizi. Bizlə birlikdə buradaydınız gecə boyu və biraz öncə bizə dediyiniz məlumatı indi tamaşaçılarımıza çatdırmağınızı xahiş edirik. Sabahınız xeyir olsun. Bəli, biz bu gecəni bir yerdə keçirmişik səhərə qədər və bu saatlara qədər. Burada aksiyamız davam edibdir və çox deyərdim ki, həqiqətən də aksiya iştirakçıları hər biri əzimlə, yəni bütün gecə boyu həm şüarlarımız səslənibdir, həm belə deyək ki, ümumiyyətlə gecə çox sabit keçibdir və inanırıq ki, yəqin ki, bizim bu çağırışlarımıza Rusiya sülh məramlı kontingentinin komandanı Andrey Volkov tərəfindən cavab veriləcəkdir. Biz bu cavabı gözləyirik və bildiyiniz kimi burada aksiyaların keçirilməsinin məqsədi qızıl və mis mədənlərində qanunsuz aparılan istismarı ilə bağlıdır və bununla bərabər eyni zamanda həmin ərazilərdə ekoloji vəziyyətin pozulması ilə bağlı. Təbii ki, yataqlarda iş getdikcə ağaclar qırılır, ekoloji terror baş verir. Məhz bunun qarşısının alınması üçün ərazidə monitorinqlər aparılmalıdır. Biz bununla bağlı artıq 2 gündür tamaşaçılarımıza məlumat veririk. Biz bir qədər öncə bizə dediyiniz ən son məlumatı, ümumiyyətlə aksiya iştirakçılarının, bura biz bilirik ki, burada faktik olaraq hazırda bir çox təşkilatın nümayəndələri iştirak edirlər. Burada söhbət Ekoloji və Təbii Sərvətlər Nazirliyinin yanında, belə deyək də, İctimai Şuranın ümumiyyətlə burada nümayəndələri var və qeyri-hökumət təşkilatlarının və bir çox sahələr üzrə illərdir fəaliyyət göstərən ekspertlər 2 gündür, artıq 3-cü gün buradadırlar. Başqa kimlər gələcək bura? Bununla bağlı nə deyə bilərsiniz? Bəli, bununla bağlı bir məlumat verim ki, bu gün səhər bir məlumat aldıq ki, Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi də artıq bizim aksiyamıza, yəni bu başlanan aksiyaya qoşulubdur və bu istiqamətdə artıq yəqin ki, yaxın saatlarda müəyyən addımlar atılacaqdır. Məqsəd həmin ərazilərdə Azərbaycan deməli abidələrinə qarşı, milli mədəni abidələrimizə qarşı törədilmiş deməli baş vermiş, bilirsiniz, çox ciddi dağıntılara məruz qalıbdır.
Ermeniler tarafından, Ermenistan tarafından bu iller ərzində, 30 il ərzində həmin abidələrin monitoringinin aparılmasıdır. Bu məqsədlə bilirik ki, faktik olaraq hazırda Rusiya sülh məramlı kontingentinin müvəqqəti nəzarət etdiyi ərazilərdə bizim bir çox abidələrimiz var ki, oradan da biz monitoringlər apara bilmirik. Yəni, təbii ki, indi icazə verilməlidir və prosesin həyata keçirilməsi üçün şərait yaradılmalıdır. Və siz bunu deyirsiniz, mən belə başa düşürüm. Bunu deyirəm, çünki indi mövcud tələblər ki, həmin deməli Rusiya sülh məramlı qüvvələrinin nəzarətində olan bölgədə baş verən ekoloji problemlərlə bərabər eyni zamanda paralel olaraq Azərbaycan abidələrinlə bağlı, yəni o istiqamətində monitorinqlərin aparılması ilə bağlı Mədəniyyət Nazirliyi bu istiqamətdə yəni qərar qəbul edibdir aksiyaya qoşulmağa, bu həmin bu aksiyaya. Bu məntiqli bir hadisədir, çünki yəni bildiyimiz kimi Azərbaycan abidələrinə bu ərazidə bizim abidələrə qarşı da çox ciddi şəkildə deyərdim ki, amansız şəkildə bir yanaşma olubdur bu müddət ərzində. Böyük dağıntılar vardı, hansı ki bu abidələrin böyük əksəriyyəti uzun əsrlərə malik xalqımızın tarixini ifadə edən və dünya işinə, ümumi mədəniyyət işinə daxil olan abidələrdir. Bu baxımdan monitorinqin kesilməsinə bağlı qərar vacib, labid bir qərardır. Kifayət qədər ətraflı məlumat verdiniz və proses davam edir. Ümumiyyətlə, artıq 2 gündür və 3-cü günə keçmişik. Nəyi müşahidə edirsiniz? Proses hansı istiqamətə doğru gedir? Biz nəticə, yəni bura toplaşmışsınız, ümumiyyətlə, fəallar olaraq, bir çox təşkilatların nümayəndələri konkret nəticə əldə etmək olacaq, yoxsa yox? Yəni, gedişat nəyə göstərir, onu bilmək istəyirik. Gedişat, bax, siz artıq hiss edirsiniz ki, haradasa bir 10 dəqiqədir, 5 dəqiqə və hansı müddətdə danışırıq. Hər dəqiqə burada artıq bir insan kütləsi artmaqdadır. Yəni, hər gün yeni, deməli, insanlarımız, gənclərimiz, müxtəlif təşkilatlar, yəni, ictimaiyyəti əhatə edən, ölkə ictimaiyyətini əhatə edən, demək olar ki, əksər təşkilatlar indi də hal-hazırda Bakıdan gələn, deməli, artıq orada çıxan insanlarımız var. Yəni, bura gələcək yoxsa yox görəsən, gəlmə ehtimalı var, yəni, indiki vəziyyətdə, yəni, gözlənilir görəsən gələcək. Çünki artıq, yəni, bu özlərinə yataqxanalar qoyublar, çadırlar qurublar və bu sanki gəlməyəcəyinə bir işarədir. Siz nə fikirləşirsiniz? Onlar modul tipli gördünüz ki, deməli, yataqxanalar gəlib qurdular burada. Biz də onun müqabilində çadırlarımızı artırmışıq burada. Yəni, əgər səs çıxmayacaqsa, bizim suallarımıza gəlib burada cənab general cavab verməyəcəksə, biz də bu aksiyanı bu şəkildə nizamlı, insanlı şəkildə davam etdirəcək. O zamana qədər davam etdirəcək ki, haqlı tələblərimizə cavab verilsin. Yəni, Azərbaycan tərəfinin məhz həmin ərazilərdə monitorinqlər keçirmək bu haqqıdır, hüquqdır. Biz inanırıq ki, komandanlıq tərəfindən biz cavab alacaq. Yəni, bu olmasa, davamlı şəkildə, yəni bu günlərlə, neçə gün davam etsə biz buradayıq. Çox sağ olun, minnətdaram. Bəli, Rasim, biz də ərazidəyik, buradan heç yara getmirik. Ümumiyyətlə, baş verən prosesləri, ən son məlumatları vaxtaşırı tamaşaçılarımızın diqqətinə çatdırmağa çalışacaq. Hələlik bizdən bu qədər, söz sizdə.